dövlətin vətəndaşıyıq da. Bəli, biz də bu dövlətin vətəndaşıyıqsa, bizim də haqqımız var ki, öz tələblərimizi irəli sürək, haqqımız var ki, öz hüquqlarımızı qoruyaq. Mənim də oğlum azad olunmalıdır. Mənim oğluma 18 il iş veriblər, ayrı bir oğlumuza, uşağımıza 18 il veriblər, 15 il veriblər. Hamısı günahsızdır bu evlatlarımızın. Biz dövlətə sığınırıq. Dövlətə sığınırıqsa onda. Dövlət də bizim işimizə düzgün baxılsın. Hakimlər öz hüquqlarından eləsinlər. Hakimlər hüquqa sökənsinlər. Hakimlər haqq ədalətlə baxsınlar. Öz vicdanlarının səsinə qulaq asınlar. Heç kimin sifarişinlə işləməsinlər. Bir dənə tələbimiz odur. Bizim balalarımız azad olsun. Günahsızdır balalarımız. Balalarımızı kim günahsız olurla günahkar eləyib bizə hələ aydın deyilir. Aydınlıq gətirsin. Prezident dövlət başçısı aydınlıq gətirsin, hakimlərin sədrləri aydınlıq gətirsin. Bu nə qədər olar? Biz Gəncə-Bakı yollarında qalmışıq. Gəlirik apellyasiya məhkəməsinə, deyirlər təxirə düşdü, bir də gedirik, bir də qayıdırıq. Tələb edirik. Bizim haqqımız yerinə qaytarılsın. Bizim balalarımız azad olsun. Xanım, adınız nə oldu, üzr istəyirəm? Hüseynzadə Zemfira. Kimin valideyni? Hüseynzadə Oqtayın anasıyam. Siz özünüzü təqdim edin, anam zəhmət olun. Məmmədova, Rəfiqə Hüseyin qızı. Kimin valideynisiniz? Məmmədov, Elşən, Məmmədoğlunun valideyniyəm. Mənim oğlumu gülləylə, qumbarayla, nəşəylə günahlandırdılar. Heç nə tapa bilmədilər. Mənim oğlum da Gəncədə olmayıb, Göranboyda yaşayır. Həmin hadisə baxdı, mənim oğlum başı Göranboyda da olmayıb, Balakənə əsgər aparıb. Mənim oğlumu o üç dənə maddə ilə təqsirləndirirlər. Onların da heç birindən mənim oğlumun xəbəri yoxdur. Mən xaiş eləyirəm, bu işə dərindən baxsınlar. Dərindən araşdırsınlar, mənim oğlumun günahını üzə çıxarsınlar. Mənim oğlum bir ay, beş aydır deyirim, mən nəyə görə yatıram, burada özüm də bilmirəm. Sübut eləyən yoxdur. İndi mən də bu məhkəmədən onu istəyirəm ki, mənim uşağımın işinə dərindən baxsın, həqq ədalətlə baxsın. Allahı gözünün qabağına gətirsin, Allah göydən baxır, günahsızdır, günahı yoxdur. Bunu istəyirəm. Üç maddənin üçündən mənim balamın xəbəri yoxdur. Heç birindən güllədir, özləri qoydu, qumbaradır, özü qoydu, özü götürdü. Nəşəni gətdi, mənim döşəmin altına qoydu. Nəşənin rəngi nədir, mən onu bilmirəm, nə doğrum tanım. Kim qoydu, anam, kim qoydu? Polislər, Gəncədən gələn polislər. Polis gətdi, qoydu, 15 oğlunun altına, 15 oğluna qapıdan çərgirən kim dedi oranı qaldı. Sən nə bilirdin oğlunun altında nə var? Əlimlə qoymuşsun, ona görə də dedin. İndi mən də deyirəm, dərindən araşdırılma, get günah dağılır. Günahsız körpələri gətirib orada dörd divarın arasında öldürürlər. Get axtar günahkarı tap gətir. Gətir məsuliyyətə cəlb elə. Gör, nəyə görə bu haqq hesabı törədi? Nəyə görə eləyib? Bizim balalarımızın burada günahı yoxdur. Nəyə görə bizim balalarımız günahsız orada yatmalıdır?